Bir müddet önce aktrisa Pervin Abiyeva Instagram hesabında canlı yayın zamanı dediği "Heç bir kız kasıb oğlanı ərə getmək istəməz" cümləsi gündəm yarattı. Biqaz haber verir ki, sosial şəbəkələrdə geniş müzakirəyə çevrilən xəbərə cəbhədəki əskərlərimizdən cavab gəlib. O video çəkərək aktrisaya cavab verib. Videoda əskər "Eşitdim Pervin Abiyeva deyib ki, kasıb oğlana ərə getmək istəmərəm. Mən də Pervin Abiyevaya demək istəyirəm ki, sənin bütün nəslini qoruyan bu kasıb oğlanlar olub" sözlərini deyib. Həmin videonu təqdim edirik.